İblis əsərinin izahına başlayırıq. Deməli, İblis əsəri faciə janrındadır. 4 pərdəli dram əsəri. Bilirsiniz, dramatik növdə yazılıb, nəzmlədir. Hansı janrdadır? Faciə janrında. 4 pərdədən ibarət əsərdir. Əsərdə əsas iştirak edən obraz, əsas obraz götürəndə mifik obraz olaraq İblis və insan obrazı Arif obrazını götürürük. Burada əsərdə iştirak edən obrazların adını görürsünüz. Bilirsiniz, dram əsərlərində bir də bunu xatırladım. Bunu daha çox soruşurlar. İxtiyar Şeyx, bir də Xavər. İxtiyar Şeyx Xavərin babasıydı. Xavər də İxtiyar Şeyxin nəvəsidir, torunu. Bunu yadınızda saxlayın. Teyf sözü də ruh deməkdir. Yəni bir növ onun ruhu gözdə görünür. Cansız bədən deməyim də indi. O ölüb gedib, ölünün bir ruhu gözə görünür. Buna xəyal anlamındadır, xəyal ruhu. Bu anlamda işlənir. Deməli, əsərin ilk pərdəsi remarka hissəsində bizə nə verir, nə məlumat verir? Təkrar xatırladıram. Dram əsərlərində yadınızda qalsın. Müəllifin əsərə müdaxiləsinə yol verilmir. Bax, hansı növdə yazılan əsərlərdə müəllifin əsərə müdaxiləsi olmur? Dram əsərlərində. Çünki dram əsərləri obrazların nitqi daxil. Ona görə müəllif müdaxiləsi olmur. Burada remarkalar var. Görürsünüz, bax, bu hissə remarka hissəsidir. İstəyir nəzmlə yazılan əsər olsun, istəyir nəsrlə yazılan əsər olsun, fərqi yoxdur. Yəni formasına görə nəzmlə də, nəsrlə də yazılsa, o əsərin remarkası ancaq nəsrlə yazılır. Yəni remarkalar nəzmlə yazılmır. Ancaq nəsrlə yazılmalıdır əsərlərdə remarkalar. Və remarkalar aktyorlar, rejissorlar üçün göstəriş rolunu oynayır. Mən məsələn, oxucu nə bilsin ki, orada iblis hansı situasiyadadır, ağlayırmı, gülürmü? Ona görə bax görürsüz, bizim üçün məlumat verir ki, məmnun qəhqəhələrlə. Yəni səhnədə remarka zaten göstərilmir də, səhnədə obraz o qəhqəhəni özü göstərir. Ona görə bizə çatdırmaq üçün bu remarkalardan biz istifadə edirik. Deməli, əsərin əvvəlində Bağdad, yəni hadisələr Bağdad civarında ağaclıq deyil, mənzərəli bir güşə, bir tərəfdə dışarısı yeşilliklə mühad bir çardaq, içərisi həsrinlə döşənmiş sadə bir gülbəcik, söhbət İxtiyar Şeyxin gülbəsindən gedir. Gülbənin 2 pəncərəsi, sağda və solda qarşıda bir əl qapısı var. Taxçada bir takım kitablar nəzərə çarpar. Ağustos, ikindi çağı, avqust ayı. Pərdə açıldıqda Arif bir tərəfdə taxta bir karyola üzərində əlinə təkyə edərək uzanıb düşüncəyə dalmış. Səhnə qaranlıq, ətrafda göy gürültüsü, şimşək çakışı, trompet sədaları, top, tüfək, bomba partlayışları, yəni müharibənin bir növ fəsadları göstərilir. Qarşıda səhnənin nihayətində 2 böyük göz, deməli, pəncərə, ateşlər, alevlər içində dəhşətli bir müharibə təsvir edər. Bir qaçaq zabit əldə durbin, müharibə komandasıyla məşğul, gözlərin birində iblis, digərində mələk görünür və gürültüdən sonra sükut. İndi baxın, əsərdə əslində müharibənin təsviri yoxdur. Sadəcə remarka hissəsində bizə təsvir verir ki, bax, sizə aydın olsun deyə, bizə aydın olsun deyə təsvirin verir. Amma əsərdə müharibədə real müharibə səhnələri göstərilmir. Müharibənin fəsadlarını görürük biz. İblis məmnun qəhqəhələrlə dəryalara hökm etmədə tufan. Yəni bilirsiniz ki, tufan güclü bir dağıdıcı bir təbiət hadisəsidir. Burada deyir ki, tufan dəryalara hökm edir. Yəni suların üzərində tam bir hakimiyyət qurur tufan. Yəni bu səhraları sarsıtmada vulkan. Vulkan da səhraları titrədir, məhv edir, fəlakət və dağıntılara gətirib çıxarır. Sellər kimi axmaqda qızıl qan. Əslində insanın törətdiyi müharibəni tufanın dəryalara hökm etməsindən, vulkanın səhraları sarsıtması ilə bağlı idi iblis. Sellər kimi axmaqda qızıl qan, canlar yaxar, evlər yıxar insan. Yəni deyir ki, insanların qanının axdığı bir necə deyim, hadisə, ya müharibə əslində böyük bir fəlakət miqyasında baş verdiyini göstərir də, tufanı, vulkanı göstərmək üçün. Canlar yaxar, evlər yıxar insan.
Yəni insanın törətdiyi vəhşiliklər, yəni insan vəhşilik törədir, can yaxır, ev yıxır. Yəni müharibə, zorakılıq, məhv prosesləri insan əli ilə baş verir. Bunu göstərmək istəyir ki, insan eləyir, iblis deyir. Və mələk görünür ki, iblis məmnun qəhqəhələrlə sevinərək danışırdısa, mələkdə bir üzüntü görürük. Mələyin iki nitqinin ikisində də Allaha müraciət var və mələk başlayır, mələyin nitqini görürük ki, biz Ya Rəbb, bu nə dəhşət, nə fəlakət. Ya Rəbb, bu nə vəhşət, nə zəlalət. Yox kimsədə insaf və mürüvvət, iblisə mi uymuş bəşəriyyət? Mələk Tanrıya səslənir, yer üzündə baş verən, dünyada baş verən, yəni bir növ hadisəyə təəccüblənir, təəccüb içindədir. Dəhşət və fəlakət deyəndə burada insanın düşdüyü vəziyyət, insanlığın düşdüyü vəziyyəti göstərmək istəyir. Vəhşət, zəlalət zülmdür. Yəni burada insanın qəddarlığını, yolunu azmasını ifadə edir bu sözlər. Sonra yox kimsədə insaf və mürüvvət, yəni ədalət və mərhəmət heç kimdə qalmayıb da. İnsan artıq ədalət və mərhəmətdən uzaqlaşıbdır. İblisə mi uymuş bəşəriyyət? Mələk isə bu sualı verir ki, bəşəriyyət iblisə uymuş. Yəni bir növ bu fəlsəfi sual ortaya çıxır. Bu fəlsəfi sual mələyin nitqindən görürük biz. Yəni insanlar artıq şeytani yola düşüb, iblisin ardınca gedir. Yəni iblisləşiblər, zorakılığa meylləniblər. Bunu demək istəyir. Sonra yenə iblisin məmnun qəhqəhələrini görürük. Biz çılğın qəhqəhələrlə toplar veriyor aləmə dəhşət, dəhşət qopuyor sanki qiyamət. Yağmur kimi göydən yağar atəş, atəş qaralar, dalğalar atəş. Və top atəş səsləri dünyaya sanki bir yəni topun səsini dəhşətli bir səsə bənzədir də. Toplar veriyor aləmə dəhşət. Dəhşət qopuyor sanki qiyamət. Yəni müharibə miqyası o qədər böyükdür ki, sanki qiyamət təsvir olur. Yəni sanki sondur artıq. Qiyamətin göstəricisidir. Yağmur kimi göydən yağar atəş. Burada yağış kimi atəşlər, bombalar, güllələr sanki dayanmadan yağır, sanki dayanmadan atılır. Bunu göstərir. Atəş qaralar, dalğalar atəş. Burada baxın, qaralar, dalğalar atəş. Qara ifadəsini biz deyirdik, quru yerə deyirlər. Dalğalar da, yəni sanki burada demək istəyir ki, müəllif, hər yer atəş içindədir. İstəyir quruda, istəyir dənizdə, yəni baş verir bu müharibə. Əslində bunu göstərmək istəyir. Və yenə mələyin nitqini görürük. Biz yenə Allaha müraciət edir. Ya Rəbb, azacıq lütf inayət. Yəni mələk Allaha müraciət edir ki, Allahdan mərhəmət istəyir. İnsanlıq artıq fəlakətin içindədir. Ona görə əsərin əvvəlində Allaha müraciət edən obraz kimdir? Mələkdir. Baxın, İblis əsəri ilə Səlma əsərinin oxşarlığı var. Ana əsərinin, Səlma ana əsəri var. Hüseyn Cavidin ana əsəri. Oxşarlığı var ki, orada əsas qəhrəman Səlma ana əsərin əvvəlində öz monoloqu ilə başlayır. Əsərin sonu da onun monoloqu ilə bitir. Burada da İblisin monoloqu ilə başlayır, İblisin monoloqu ilə bitir. Və əsərin əvvəlində orada Səlma ana Allaha müraciət edir, eyni zamanda sonda. Burada da əsərin əvvəlində görürük ki, mələk Allaha müraciət edir. Yəni əsərin hər ikisinin əvvəlində də Allaha müraciət var. Ya Rəbb, azacıq lütf inayət, Allahdan mərhəmət istəyir, çünki insanlıq fəlakət içindədir. Ya Rəbb, bu nə vəhşət, nə zəlalət. Qəhr olma, yox kimsədə insaf və mürüvvət, iblisə mi uymuş, daha doğrusu yox, cibsan. Qəhr olmada artıq bəşəriyyət. Yəni Allaha müraciət edir ki, azacıq lütf göstər, mərhəmət göstər. Çünki artıq bəşəriyyət məhv olmadadır. Başdan başa hep yeryüzü vəhşət. Vəhşət, yəni yeryüzünün hər tərəfi, bayaq dediğim quru su artıq vəhşət içindədir. Yəni bütün dünya sanki xaosa sürüklənibdir. İblis ilə həmrəngi siyasət. Yəni yenə də burada işarə edir ki, İblislə sanki hər şey eyni rəngə boyanıbdır. Sanki şeytani məqsədlərə xidmət edir insan. Bir növ insanın iblisləşdiyi göstərir. İblis ilə həmrəngi siyasət. Burada
siyasət iblislə eyni rəngə boyanıb, yəni eyni şeytani məqsədlərə xidmət edir. Siyasət, yəni siyasət törədən insandır. Bunu göstərmək istəyir. Remark hissəsi var. Gözlər qapanır, səhnə aydınlaşır və biz Arifin nitqini görəcəyik. Arifin nitqində bunu nəzərinizə çatdırım. Bu əsərdə heca və əruz vəzni qovuşuq şəkildə verilib. Amma xüsusən Arifin nitqinə baxın. Başqa hansısa bir əsərdə biz vaxta qədər belə bir şey görməmişik. Uzun və qısa hecalar var eyni zamanda. Burada bir növ Hüseyn Cavidin bir vəznidir. Bu özünün yaratdığı əsərdə istifadə elədiyi. Həm uzun, həm də qısa hecalar ardıcıl şəkildə sanki növbələşibdir. Buna biz Hüseyn Cavid həzəci deyirdilər. Yəni Hüseyn Cavidin öz vəznidir. Görək Arif öz nitqində nə deyir? Dünyaları yoxdan yaradan ey ulu Tanrı, ey xaliqi hikmət. Baxın, mələklə ortaq cəhəti hər ikisi ilk nitqinə başlayanda Allaha müraciət edir. Mələk ya Rəbb deyə müraciət elədi. Bu da dünyanı yoxdan yaradan ey ulu Tanrı, ey xaliqi hikmət deyə müraciət edir Allaha. Xaliq yaradan deməkdir, hikmət isə müdriklik deməkdir. Yəni bir növ burada Tanrının hikmət sahibi olduğunu vurğulayır. Kainatı yoxdan yaratdığını vurğulayır Allah. Belə müraciət edir. Duyduqca, düşündükcə olur qəlbimə tarı, bin şübhəli illət. Deyir ki, duyduqca, düşündükcə qəlbimə tarı, bin şübhəli illət. Ümumi bax, burada tarı sözü var. Çox qəşəng işlədibdir müəllif burada. Yəni demək istəyir ki, mən deyir bunu duyduqca, düşündükcə qəlbim gərginləşir, sanki tarıma çəkilir. Və burada insan içində minlərlə şübhə və mənəvi xəstəlik yaranır sanki. Bin şübhəli illət, bunu demək istəyir. İnsanın mənəvi israflarını, daxili ziddiyyətlərini, tərəddüdlərini ifadə edən sanki bir poetik cümlədir bu ifadə. Baxaq, duyduqca əvət, pərdəli hikmətləri hər an, bin dürlü həqiqət. Bunun ardında oxuyaq. Çünki bir-birindən bağlıdır. Bin dürlü müəmmalı həqiqət, bana xəndan, həbsində də zülmət. Ümumi olaraq müəllif bax buradan nə demək istəyir? Demək istəyir ki, yəni insan həqiqəti yəni Arif özü deyir ki, həqiqəti dərk etməkdə çətinlik çəkir. Yəni insan çətinlik çəkirəm. Yəni bir növ həyatın, varlığın sirli qaranlıq tərəfi burada vurğulanır. İnsan həqiqəti axtarır, tapmağa çalışır. Onlar həmişə deyir, sir içində qalır. Yəni hər an burada deyirik, pərdəli hikmətləri hər an. Hikmət nə deməkdir? Bilik. Yəni hər an biliklər əldə edirik, amma bu biliklər bizi tam aydınlığa yox, bəzən daha çox suallara və zülmətə aparır. Bir növ həqiqəti dərk etməkdə çətinlik çəkdiyini vurğulayır. Həqiqət, yəni min cür həqiqət var. Mən bu həqiqəti dərk etməkdə də çətinlik çəkdiyini vurğulayır. Ona görə deyirdi, Arif əsərin əvvəlində həqiqət axtarışına çıxmışdı. Bax, bununla biz sübut eləyə bilirik. Sonra baxırıq, bülbüllərin əlyani çiçəklərdəki əlvan, ya şöyle əcram, olmaz şu bənim çıldıracaq könlümə əlan, bir mənbə ilham. Baxın, bununla gəlin 4-4 yenə izah edək. Deyir ki, bülbüllərin əlhanı çiçəklərdəki əlvan, yəni bülbüllərin nəğməsi, musiqisi, çiçəklərdəki əlvan, yəni çiçəklərin rəngarəngliyi, bu da təbiətin bir ecazkar gözəlliyini təsvir edir müəllif. Ya şöyle əcram, ya da ki, şöyle əcram nə deməkdir? Yəni göy cisimlərinin hansı bir parıltısı, yəni ulduzların, ayın, günəşin işığı nəzərdə tutulur. Bülbüllərin nəğməsi, çiçəklərin rəngarəngliyi, göy cisimlərinin parıltısı, deməli, olmaz şu bənim çıldıracaq könlümə əlan, bir mənbə ilham. Və burada da deyir ki, qəlbim indi çıldırmaq üzrədir, yəni özündən çıxır. Mənim üçün bir yoxdur, olmaz, şu mənim çıldıracaq könlümə əlan. Əlan indi, yəni hal-hazırda. İndi deyir, mənim bu dəli olmaq üzrə olan, çıldırmaq üzrə olan könlümə deyir, bir işıq olmalıdır, bir işıq yolu olmalıdır. Bir mənbə ilham. Mənbə ilham nədir? Sanki ilham mənbəyi. Yəni insanı doğru yola aparacaq bir işıq, bir rəhbər. Ümumi izahda bunu demək istəyir ki, insan kainat, təbiət içində həqiqəti axtarmağı təsvir edilir.
Burada Arif yenə deyir, həqiqət axtarışında deyildi. Başlayır kainat təbiət içində axtarmağa. Bülbüllərin nəğməsi, çiçəklərin rəngi, ulduzların parıltısı hamısı ilahi bir sirrin parçası kimi burada görünür. Yəni insan bu işarəni tam anlaya bilmir, dərk edə bilmir və dəli olacaq həddə çatır. Buna görə də bir mənbə, bir yol axtarır, bir ilham qaynağı axtarır, bir işıq yolu axtarır. Sonra, ey varlığı yox, yoxluğu vardan daha dilbər, ruhum səni izlər. Lütf et o gözəl çöhrəni bir an bana göstər, könlüm səni özlər. Ən bəyəndiyim hissədir, ey varlığı yox, yoxluğu vardan daha dilbər, ruhum səni izlər. Ey varlığı yox deyin, ey varlığı görünməz, əslində varlığını görə bilmirik. Yoxluğu isə varlıqdan daha gözəl olan, yəni bu qədər gözəl anlatmaq, nə bilim, elə Hüseyn Cavidə yaraşardı. Romantik şairin bu cür gözəl anlatması. Ruhum səni izlər. Lütf et o gözəl çöhrəni bir an bana göstər, könlüm səni özlər. Ruhum səni izlər, bu nə deməkdir? Yəni, mənim ruhum səni axtarır. Yəni, sanki Tanrını tapmaq, ona yaxınlaşmaq istəyir. Və Tanrıya deyir ki, ey Tanrı, yəni lütf elə, gözəl simanı mənə bir an göstər. Bir növ Tanrının üzünü görmək arzusunda, yəni həqiqəti, ilahi hikməti dərk etmək istəyini burada simvolizə edir bu misralar. Könlüm səni özlər, yəni qəlbim səni istəyir, səni arzuluyur. Uydum da peyğəmbərə, qanuna, kitabə, duydum yenə qəsvət. Yəni peyğəmbərlərə, qanuna, kitaba tabe oldum. Yəni bir növ ilahi qaydalara uyğun yaşadığını bildirir. Yəni insan Tanrıya çatmaq üçün bir növ peyğəmbərlərin və ilahi kitabların yolunu izləyir. Duydum yenə qəsvət, amma deyir yenə də deyir qəlbim sərtləşdi. Yəni Tanrıya inanır, amma yenə də içindəki boşluğu, şübhələri sanki hiss edir. Bəzən insan yəni dini inanclara tabe olsa da sualları və daxili narahatlığı bitmir. Burada da deyir ki, yəni sən dediyin kimi peyğəmbərlərə, qanuna, kitaba deyir, əməl elədim mən. Amma deyir, yenə də bu boşluğu hiss eləyirəm də. Yəni deyir, bəzi suallarım hələ də cavabsız qalıb. Çünki adam həqiqət axtarışındadır. Başdan başa həp qəhr, qəzəb, tövbə, inabə, həp zəfə əlamət. Yəni demək istəyir ki, hər şey qəzəbdir, tövbə və peşmançılıq içindədir. Yəni burada bir növ insan tarix boyunca yəni dəyişmir də. Günah, qəzəb, tövbə, yenidən günah prosesi davam edir. Bunu demək istəyir. Həb, zəfə, əlamət. Bu da yəni bir növ hər şey deyir zəiflik əlamətidir. Yəni insan zəifdir və buradan da daim bir çıxış yolu axtarır da, tövbə eləyərək bu mənada. Bu insanın zəifliyindən irəli gəlir. Elədiyi bu qəzəb, nə bilim peşmançılıq bunu. Hər fəlsəfə bir vəlvələ, həb tatlı xəyalət. Yəni demək istəyir ki, fəlsəfə insanı düşündürsə də, bəzən sadəcə boş xəyallar doğurur. Yəni, bütün fəlsəfələr bir hayküydür, amma hamısı şirin bir xəyaldır. Hər fəlsəfə bir vəlvələ, yəni haykü, səs-küy, amma hamısı şirindir. Yəni, fəlsəfə insanı düşündürsə də, bəzən sadəcə boş xəyaldır, tatlı xəyalət budur. Yox rəhbər vicdan, bu da artıq deməli, vicdansızlıq artır da, insanlar həqiqi doğruluqdan uzaqlaşıb, bir vicdansızlıq artır. Yəni, vicdanın bir rəhbəri yoxdur, vicdanı yönəldən, vicdanı yönətmək üçün gücünün qalmadığı, insanlığın yolunu itirdiyini vurğulanır Arif tərəfindən. Sənsiz doğamaz qəlbimə, vicdanıma heyhat, bir şölə irfan. Yəni, sənsiz qəlbimdə və vicdanımda bir işıq doğmaz. Tanrıya olan ehtiyacı ifadə edir. Bir şölə irfan, yəni bir hikmət işığı, irfan işığı. Tanrıdan hikmət və mənəvi aydınlıq istəyir. Yəni insan həqiqət aydınlığını tanrısız tapa bilməz. Yalnız Tanrının nuru ilə həqiqəti tapa bilər. Beytin ümumi məzmunu budur. En gəl bana, yaxud bəni yüksəklərə qaldır, gəzdir qonağında. Yəni, ey Tanrı, ya mənə gəl, ya da məni yüksəyə qaldır. Bu, haradasa bir mənəvi yüksəliş istəyi kimi də nəzərdə tutula bilər. Gəzdir qonağıdır. Yəni, məni qonağın kimi qəbul et və məni hikmətinə yönət. Bir növ
Tanrının qonağı olmaq mənəvi kamilliyə çatmaq istəyir. Yəni burada bir növ Tanrının yanında olmaq yox. Yəni Tanrıya deyir ki, mənə o kamilliyi nəsb elə ki, mən yəni bunları dərk eləyə bilim, başa düşə bilim. Yerlərdə süründüm, yetişir, göylərə qaldır. Dindir qucağında. O hissəni bir dəqiqə, hə. Aha, yerlərdə süründüm, yetişir göylərə qalır. Yəni dünyada əzab-əziyyət çəkdim də, artıq məni göylərə qaldır. Bu bir növ insanın maddi dünyanın ağırlığından qurtulub, hardasa bir mənəvi yüksəlişə can atmasını göstərir. Dindir qucağında. Yəni məni Tanrını öz qucağında sanki məni deyir sakitləşdir. Bu bir növ ilahi sığınacaq və mənəvi rahatlıq axtarışına işarə edir. Qaldır bəni bir seyr edeyim. Xoşmu, gözəlmi cənnətdə mələklər? Qaldır deyir məni görüm cənnətdə mələklər həqiqətən varmı? Burada insanın iman və şübhə arasında qalması sanki təsvir olunur. Bir seyr edim, xoşmu, gözəlmi cənnətdə mələklər? Yəni bir növ həm bunu sorğu-sual eləmək istəyir, yəni həm də deyir görüm həqiqətən cənnətdəki mələklər xoşdurmu, gözəldimi? Həm var və yox olduğunu, həm də xoş və gözəl olduğunu sanki sual-cavab edir, sorğu-sual edir. Qaldır məni ta görəyim insandakı zülmü. Bax yer üzü inlər. Məni qaldır ki, insanların etdiyi zülmü ta görməyim insandakı zülmü daha doğrusu. Məni deyir qaldır ki, insanların etdiyi zülmü görməyim. Dünyadakı ədalətsizlik, qəddarlıqdan uzaq olmaq istəyir burada. Bax yer üzü inlər. Bax deyir, yer üzü ağrı içindədir. İnsanlığın çəkdiyi əzab və müharibələr sanki burada təsvir olunur. İnsanları xəlq etmədə var bəlkə də hikmət. İblisə nə hacət? Yəni, bəlkə də insanları yaratmaqda bir hikmət var. Amma o zaman iblisə nəyə ehtiyac var? Sən bu insanı xəlq etmədə bunu ötürdüyü, ya Rəbb olan hissəni ötürdük. Ya Rəbb bu cinayət, bu xəyanət, bu səfalət bulmazmı nihayət? Yəni qeyd eləyir ki, baxın burada bunu ötürdük. Deyir ki, bu qədər cinayətlər, xəyanətlər, bu qədər səfalət, axır olmayacaq bunları. İnsanları xəlq etmədə var bəlkə də hikmət. İblisə nə hacət? Yəni insan özü bəlkə də insanları yaratmaqda bir hikmət var. Amma bu zaman iblisə nəyə ehtiyac var? Yəni və ya bunu demək istəyir ki, insan bu qədər pisdirsə, iblis nəyə lazımdır? Və əsərin əsas fəlsəfi suallarından biri də budur ki, insan özü şər mənbəyidirsə, şeytana ehtiyac varmı? Yəni sən insanı yaxşılıq üçün yaratmısansa, iblis nə üçün var? Arifin suallarından biri. Yəni də ki, insan bu qədər pisdirsə, bəs iblis niyə var? Yəni fəlsəfi sual budur. Mələk də sual verir ki, iblisə mi uymuş bəşəriyyət? Bir də Arifin nitqində görür ki, bəs iblis niyə var? Bu oldu bizim Arifin yəni nitqini izah elədiyimiz bir hissə. Yəni burada bir növ Arif öz nitqi ilə Allaha müraciət edir, həqiqət axtarışına çıxır. Həqiqət axtarışına çıxma nitqi bax budur. Yorğun, düşüncəli bir halda iskəmləyə oturur. Dərhal səhnənin işığı azalır. İblis sürəkli və istehzalı qəhqəhələrlə yerdən alevlər içərisindən çıxar. Yaldızlı və əflatuni ridasının ətəkləri hərəkət etdikcə ulduzlu bu paltarı nəzərdə tutur. Atəş, rəng, sima və əlbisə parlar durur. İblis, artıq iblisin, Arif iblis haqqında danışmışdıq, artıq iblis, belə deyək, müsəllət olur Arifə. Və iblis başlayır. Hansı ki, Arif burada iblisin sözünü eşitmir, Arif burada iblisi görmür. Bu, iblisin bu monoloqunda. Arif, bana bax, sən də mi evhamə qapıldın? Yəni demək istəyir ki, Arifə səslənir ki, sən də evham nə deməkdir? Bir növ şübhə, qorxu, əsassız qorxu. Sən də bu qorxuya qapıldın. Biçarə çocuq, sən də mi iblisə takıldın? Arifi zavallı biçarə adlandırır, onun kimi təsvir edir, zavallı uşaq kimi də. Sən də deyir iblisin təsirinə düşüb düşmədiyini bir növ, yəni ondan sonra sən də deyir, daha doğrusu iblisdə gördün günahı, sən də deyir iblisi günahlandırırsan. Buna demək istəyir. Dahilər, ulu ləzim nəbilər belə bəndən heç bəhlə təxlisi ciriban edəməzkən, daim bəni təhqir edərək əyləniyorsun, həp söyləniyorsun. Yəni,
İblis iddia edir ki, dahilər və böyük bir ulu əzimlər nə mənada, yəni böyük din şəxsləri, belə peyğəmbər deyə, onlar da deyir məndən çəkiniblər. Heç vəclə təxlisi ciriban edəməzkən, heç vaxt vicdanlarını ə, heç vəclə təxlisi ciriban edəməzkən, bu belə anlamdadır da, yəni heç öz daxili aləmlərinə baxıb həqiqəti görmək istəməzlər. Heç vəxtlə təxlisi ciriban edəməzkən, bunu demək istəyir. Baxın, gəlin bunu bir də deyim. Heç vəclə, yəni heç bir şəkildə, heç bir halda təxlisi ciriban nədir? Bir növ yaxasını təmizləmək, bir növ vicdani saflıq, vicdani təmizləmək, vicdani hesabat mənasındadır. Edəməzkən də, yəni yerinə yetirməzkən. Yəni heç bir halda vicdanını yoxlamazkən, heç vaxt öz daxili dünyasını saflaşdırmazkən, bir növ arifə deyil də, daim bəni təhqir edərək əyləniyorsun. Yəni heç özünə baxmırsan, amma deyir, iblisi alçatmağa çalışırsan da. Bununla əyləndiyin vurğulayır sanki. Daim beni təhqir edək, əyləniyorsun, hep söyleniyorsun. Yəni davamlı olaraq şikayətləndiyi, narazılıq etdiyini bildirir. Bir gün gəlir əlbəttə şu izan ilə səndə bazıça olursun qoca iblisin əlində. Deyir ki, gün gələr sən də bu idraçla bazıça oyuncaqdır. Sən də deyir iblisin əlində bir oyuncağa çevrilərsən. İblis, o böyük qüdrət, o ateşli müəmma bir gün səni də kəndinə eylər kölə. Amma iblis deyir, o böyük qüdrət, o ateşli müəmma. Yəni burada bir növ özünün böyük güc, yanar alovlu bir sir, müəmma kimi təsvir edir ki, bir gün səni də deyir kəndinə kölə eylər, amma gün gələr Arif də, yəni iblisə qul olar. Amma kölə eylər. Amma heyhat olamaz dərdinə bir kimsədən imdad, imdada qoşsa fəqət ahla fəryad. Amma lakin heyf ki, heç kim sənin dərdinə kömək edə bilməyəcək. İmdada qoşsa fəqət ahla fəryad. Əgər yardım istəsə də, yardım etmək istəsə də, yəni sənin köməyinə çatacaq olanda ah və fəryadın olacaq. Yəni heç kimdən həqiqi bir yardım ala bilməyəcəksən. Sənə qalan sənin çəkdiyin ah və fəryad olacaq. Həqiqətən də sonda görürük ki, qardaşını öldürür, ah və fəryad çəkir. Yəni Arifin imdadına qoşan kimi o ancaq çəkdiyi ahlar olur. Bunu deyir. Bir növ iblisin Arifə burada xəbərdarlıq kimi elədiyi, amma Arif onu eşitmir də burada. Yəni iblis öz-özünə deyir. Sonda reallaşır. Ridasının ətəklərini Arifin üzünə sürtər, laubali qəhqəhələrlə çəkilib gedər. Səhnə aydınlaşır. Arif şaşqın, sinirli bir tevr ilə saçlarını qarışdırır. İçəri girməkdə olan ixtiyara həyəcanlı bir müstərib. Gəl bana, gəl eylə mənim dərdimə çarə. İxtiyar deyir ki, oğlum, yenə dərdin nəymiş, söylə, nə çarə? Arif deyir, yar beynimi, aç qəlbimi, eyvah, açamazsın. Qaç bəndən uzaqlaş, xayır, əsla qaçamazsın. Mən çılğınım artıq. Mənə yaxlaşma, kənar ol. Gəl, qaçma, xayır, dərdimə lütf et də dəva ol. Deməli, Arif ixtiyar şeyxdən dərdinə dərman etməsini istəyir. Arif, ixtiyar şeyx, oğlum, mədəni aləmi nifrətlə buraxdın. Gəldin şu cədəlsiz bədəvi aləmə çıxdın. İnsandakı haqsızlığı, zülmü unut artıq. Qəlbindəki nifrətləri, vəhşətləri yığ. 100 bin deyil iblisə uyan. Həp bəşəriyyət. İxtiyar şeyxin, gəlin bu nitqini biraz analiz eləyək. Oğlum, mədəni aləmi nifrətlə buraxdın. Yəni, burada Arifə müraciət edir, oğlum deyə. O, mədəni aləm, yəni bir növ sivilizasiyanı tərk etməsini vurğulayır, mədəni aləm. Və bu ayrılıq sanki sakit bir seçim deyil də, nifrət və qəzəblə doludur. Nifrətlə buraxmısan deyirsən, bu mədəni aləmdən sanki uzaqlaşmısan. Şu cədəlsiz bədəvi aləmə çıxdın, cədəlsiz, qaydasız, nizamsızdır ki, yəni artıq sanki qanunların, qaydaların olmadığı bir dünyaya keçib. Qaydasız, nizamsız, bir növ barbarların hökm etdiyi bir dünya, o müharibə gedən hissə. İnsandakı haqsızlığı, zülmü unut artıq. Keçmişdəki, yəni hansısa bu ədalətsizlik, zülm var ha. Bunları unutmağı məsləhət görür. Qəlbindəki nifrətləri, vəhşətləri yığ. Yəni bir növ bu nifrətdən qurtulmasını, içindəki vəhşiliyi, kin saxlamamasını, bunları unutmağı bir növ tövsiyə edir.
100 bin deyil iblisə uyan, həp bəşəriyyət. 100 bin deyil, yəni 100 nəfər, 1000 nəfərdir. Bu anlamda yəni tək insanlar deyil də, 100 nəfər, 1000 nəfər deyil. Bütün bəşəriyyət deyil, iblisin təsiri altındadır. Yəni insanlar sanki bir növ iblisin artıq yolu ilə gedir. Etmiş bu gün ev yıxmağa, qan içməyə adət. Yəni insanlar sanki bir zalımlığı bir vərdiş eləyiblər. Ev yıxmaq, yəni ailələri, cəmiyyəti dağıtmaq, qan içmək, zorakılıq, qətllər, müharibələr. Bəşəriyyət iblisin yolunu tutaraq, yəni şər işləri adi hala gətirir. Arif, unut oğlum, unut artıq, bəni dinlə. Sən kəndini məhv eləyəcəksən bu gedişlə. Arifin yəni nifrəti unutmasını, kin cürət saxlamamasını, yəni bunu bir dayandırmasını istəyir. Məni dinlə, yəni bir təcrübə olaraq mənə qulaq as, bunu demək istəyir. Və Arifin bu nifrətlə, bu gedişlə özünü məhv edəcəyini bir xəbərdarlıq edir. İntiqam, nifrət, qəzəbin insanın özünü məhv etməsinə səbəb olduğunu bir növ izah edir burada. Və ümumi məna çıxarsaq, Arif yəni insanlığın haqsızlıqlarına üsyan edir, insana qarşı olunan haqsızlıqlara üsyan edir və ədalətsizlərə qarşı çıxmaq istəyir. İxtiyar Şeyx də Arifin bunu hərəkəti ilə, bu nifrətlə özünü məhv edəcəyini anlayan, ona səbir və unutmağı tövsiyə edən bir nəsihətçi rolunda olur. Bunu diqqətdə saxlayaq. Və Arif deyir, mümkünmü unutmaq? Dayanılmaz buna əsla. Əsla dayanılmaz şu böyük vəhşətə. Zira yalnız deyil insanlara, vəhşilərə sorsan, onlar belə insandakı vəhşiliyə heyran. Göyə doğru sinirli və həyəcanlı, bilməm şu cinayət, şu xəyanət, şu fəlakət, bitməzmi ilahi bu qədər səbrə nə hacət? Yəni bu qədər dözmə nəyə ehtiyac var? Bir növ bu son misra bizə nə elərdin ilahidəki, iblis, daha doğrusu nə elərdin ilahidəki satirasında Sabiri xatırladı ki, Sabir də bunu demişdi. İblisləşən insanlar var, orada zülm eləyən insanlar. Eyni şeydir. Yəni deyir, İnsanlara deyir, vəhşilərə sorsan, onlar da bu vəhşiliyə heyran olacaq, Arif deyir. Ona görə deyir ki, bunlar deyir, bitməyəcək ilahi. Bu qədər səbrə nəyə ehtiyac var? Və çılğın. Ver bir buyruq, ver də cəhənnəmlər açılsın. Coşsun, bütün atəşləri dünyaya saçılsın. Yaksın da şu zalım bəşərin yurdunu yıxsın. Həp yeryüzü bir ah olaraq göylərə çıxsın. Arifin nitqi həqiqətən burada kamil bir, nə bilim, Hüseyin Cavid yaradıcılığına heyran olur adam bunu oxuduqca. Şu sırada dəhşətli göy gürültüsü başlar. Gürültü ilə bərabər iblisin şiddətli qəhqəhələri eşidilir. İxtiyar məyus və düşüncəli bir halda qübbədən çıxır, Arif əli alnında olaraq gürültü və qəhqəhələri dinlər. Eyni zamanda səhnənin işığı azalır. İblis Arifin qarşısına keçi verir. Arif fəsini başına qoyaraq şaşqın, kimsin, nəçisin, söylə, nədir fikri məramın, nərdən gəliyorsun, nəymiş şöhrət namın? Artıq Arif iblisdən soruşur ki, kim olduğunu, hardan gəldiyini, hansı şöhrəti sahib olduğunu, şöhrət və namının nə olduğunu, məqsədinin, fikrinin nə olduğunu soruşur. İblis məğrur qəhqəhələrlə deyir, mən şimdi bir atəş, fəqət əvvəlcə mələkdim. Həb xaliqə təsbih idi, təhlil idi, virdim. İlk öncə mələklər məni təqdis ediyordu. Adəm kimi bir saygısız axır ləkə vurdu. Alçalmadı, yüksəldi fəqət şöhrət şanı. Allah ilə bir zikr edilir namı nişanı. Deməli, iblisin Arifin kim olduğunu, Arif iblisdən kim olduğunu soruşanda iblisin cavabı bu olur. Deyir ki, mən deyir, indi atəşdən ibarət bir varlığam da, amma deyir, əvvəl bir mələk idim. Bu bir növ, yəni İslam mifologiyasında iblisin mələklərlə bir olması, sonradan cənnətdən qovulması hissəsinə bir istinad eləyir. Həb xaliqə təsbih idi, təhlil idi, virdim. Yəni, bununla demək istəyir ki, bir vaxtlar Allaha təsbih edər, Allahın təkliyini təsdiq edərdim, onu zikr edərdim. Təsbih etmək bir növ, məsələn, Subhanallah falan deyirik biz. Yəni, bir növ Allahın uca tutmaq, müqəddəs olduğunu demək və ona təsbihlər gətirmək bu anlamda. Allaha təsbih edər, onun təkliyini təsdiq edər, ona zikr edərdim. Yəni, əvvəllər Allaha ibadət edər, ona səcd edən bir varlıq olmuşam. Amma deyir, indi o hal dəyişib, bunu demək istəyir. İlk öncə mələklər məni təqdis ediyordu. Yəni, əvvəl mələklər
məni müqəddəs sayırdılar, hörmət edirdilər. Adəm kimi bir sayğısız axır ləkə vurdu. Adəm adlı, yəni burada deyir, Adəm kimi bir hörmətsiz mənə deyir ləkə vurdu. Özünü haqlı, Adəm peyğəmbəri isə hörmətsiz biri kimi əslində göstərir. Yəni iblisləşib də artıq iblis, yəni iblisləşib də iblisdir də bunu deyən. Təəccüblənmirik təbii ki bu sözünə görə. Yəni iblis Adəmin ona səcdə etmə tələbini qəbul etmədiyini, bunun nəticəsində qovulduğunu əslində işarə edir. Yəni İslamdan bildiyimiz kimi. Sonra alçalmadı, yüksəldi fəqət şöhrət şanım. Demək istəyir ki, əslində deyir, mən alçalmadım da, bu qovulub axı. Əksinə şöhrətim və şanım artıbdır. Daha sonra daha çox tanınmışam, yəni. E, Yəni bunun sürgününü cənnətdən qovulmasını cəza kimi deyil, məşhurlaşdıran bir hadisə kimi qəbul edir. Allah ilə bir zikr edilir nam-nişanım. Yəni Allahın adı çəkiləndə özünün də xatırlandığını bildirir. Yəni bir növ iblisin adı daim Allahın varlığı ilə birlikdə çəkilir. Və bu da onu özünün böyük bir qüvvəsi kimi izah edir. Bu nə deməkdir əslində? Allahın, biz bir şey deyəndə deyirik, Allah kömək olsun, şeytana lənət, iblisə lənət. Bir növ deyirik ki, Allah köməyin olsun, Allah iblisdən uzaq eləsin, şeytandan uzaq eləsin. Bax, yəni Allah sözünü işlədəndə biz bunu da deyirik axı. Deyir, məsələn, Allah yolunu açıq eləsin, Allah yaxşı insanlarla qarşılaşdırsın, pis insanlara, iblislərə, şeytanlara lənət, belə bir şeylər deyir. Yəni bunu deyir ki, Allahla adım bir zikr edilir. Yaxşı mənada Allah deyirsə, pis mənada da mənim adım deyir. Bunu demək istəyir. Artıq yetişir, anladım. İzaha nə hacət? Qarşımdakı iblis imiş. Eyvah, nə dəhşət. Həp qəhr oluyorkən şu cihan xain əlinlə bilməm nəyə gəldin, bana söylə. Arif deyir ki, mən başa düşdüm sən iblissən. Sənin əlinlə deyir, cahan qəhr olmadadır. Sən nəyə gəlmisən deyir, söylə. Baktım əziyor ruhunu həp qeyd əsarət, gəldim edəyim ta səni hürriyyətə dəvət. Baktım səni məhv etmədə min dürlü xəyalət, gəldim verəyim qəlbinə bir nuri həqiqət. Baxın, bu nə deməkdir? Qeyd əsarət sözü sizdə qarşı sala bilərsiniz. Baxdım əziyor ruhunu həp qeyd əsarət. Qeyd və əsarət, məhdudiyyət və köləlik, qandallar anlamına gəlir də burada. Yəni demək istəyir ki, iblis burada vurğulur ki, Arif sanki azad deyil, onun ruhu qəfəsdə sıxışıbdır. Bu misrayla bunu demək istəyir. Yəni gördüm ki, sənin ruhun azad deyil, sanki bir sıxışmış haldasan. Gəldim edəyim ta səni hürriyyətə dəvət. Gəldim ki, özünü yəni xilaskar kimi göstərir ki, səni hürriyyətə, azadlığa çağırmaq üçün gəlmişəm deyir. Bunu iddia edir. Baktım səni məhv etmədən min dürlü xəyalət, gəldim verəm qəlbinə bir nuri həqiqət. Baxdım ki, deyir səni ruhun, deməli, səni məhv etmədən min dürlü xəyalət. İblis yəni min dürlü xəyalət, min cür xəyal, aldadıcı vasitədir. Sənin, yəni bu cür xəyallar, bu cür sözlər baxıram ki, səni artıq məhv etmək üzrədir də. Gəldim verəyim qəlbinə bir nuri həqiqət. Arifə həqiqət nuru bəxş etmək üçün gəldiyini deyir. Nuri həqiqət, yəni həqiqətin nuru. İblisə sanki Arifə doğru yolu göstərəcəkdir. Gördüm deyir səni məhv edir min dürlü xəyalət. Bu cür deyir arzu, istər, bu xəyallar deyir görürəm səni məhv edir. Gəlmişəm ki, sənin qəlbinə bir həqiqət nuru bəxş eləyim. Bu sadəcə bir, yəni aldatmadır təbii ki. Uymam sana hər mələnətin, nə? Uymam sana hər mələnətin bəncə yandır. Bəncə əyandır, əyandır, yanı yoxdur. Hər mələnətin bəncə əyandır. Dəfol da get, azğınları, sapqınları qandır. Hürriyyətə əsla bəni sən irdirəməzsin. Bir zülmət ikə nuri həqiqət verəməzsin. Burada Arif deyir ki, uymam sana hər mələnətin bəncə əyandır. Əyan açıq-aşkar, mələnətsə lənətlənmiş şeytani var. L-n-t, mələnət. Ərəb fars mənşəli sözdür. L-n-t, lənət sözü ilə. Mən deyir, sənə uymaram və sənə aldanmaram. Sənin hər hilən mənə əyandır. Mələnət, yəni lənətin, yalanın mənə əyandır. Dəfol da get azğınları, sapqınları qandır.
deyir, dəfol çıx get deyir. Sən yoldan çıxanları bu sözlərindən aldat. Hürriyyətə əsla bəni sən irdirəməzsin. Yəni hürriyyətə məni sən çatdıra bilmərsən də, çünki gerçək azadlıq səndə deyil. Gerçək azadlığın iblisdə olmadığını vurdurur. Bir zülmət ikən nur həqiqət verəməzsin. Yəni sən özün bir qaranlıqkən həqiqətin nurunu verə bilməzsən. Yəni sənin sözlərin yalandır. Bunu demək istəyir. Sonra lakin bu xətər ateşi zülmət sanıyorsun. Sən arif ikən halbuki pək aldanıyorsun. Zülmət deyiləm. İşte benim her sözüm ateş. Ateş. Özüm ateş, yüzüm ateş, gözüm ateş. Deyir ki, sən danışdığın bir xətadır, iblis deyir. Sən mən ateşəm deyirsən, isə ateşi zülmət sanırsan. Dedi, axı sən özün zülmətsən, mənə həqiqət nuru verə bilmərsən. Sən deyir, adın Arifdir, amma deyir, sən Arif ikən halbuki pək aldanıyorsun. Deyir, yəni çox aldanırsan da. Mən deyir, zülmət deyiləm. Mənim sözüm ateşdir. Hər sözüm ateşdir. Ateşəm, özüm ateşdir, üzüm ateşdir, gözüm ateşdir. Arif deyir, mən nura fəqət talibim. Ateş nəmə lazım? Mən nura talibim. Mən nur istəyirəm. Ateş istəmirəm. İblis, ateşsiz inan nur olamaz, sabit-i qayib. Ateş, günəş ateş, bəşəriyyət bütün ateş. Hər bir hərəkət, məbdə-i xilqət bütün ateş. Zərdüştü düşün, fəlsəfəsi, fikri dəhası hep ateşə tapdırmaq idi zümre-i nası. Yalnız bunu dərk etdi o Əllamə-i məşhur, yalnız o böyük, başı böyük kəşflə məğrur. Nə dedi burada? Deyir ki, ateş, bax görürsünüz burada. Demək istəyir ki, ateş hər yerdə olur. Yəni, iddia edir ki, iblis, ateşsiz heç bir nur, işıq sabit və dayanıqlı ola bilməz. Sabit-i qaim, yəni sabit, möhkəm, qalıcı anlamda. Yəni sanki nurun, işığın, mənbəyin ateş olduğu fikrini irəli sürür burada. Yəni, ateş olmadan bunlar ola bilməz də. Özünü doğrultmaq üçün deyir. Ateş, günəş, ateş, bəşəriyyət, bütün ateş. Yəni günəş də ateşdir. Bəşəriyyətin özü də ateşdən ibarət. Həyat və enerji ateşdən yaranır. Bir növ ateşi həyatın, qüdrətin simvolu üçün burada təqdim edilir. Hər bir hərəkət, məbdə-i xilqət bütün ateş, yəni hərəkətin, dinamikanın, həyatın başlanğıcı ateşdir. İblis hər şeyin başlanğıcında alov, enerji, yanma dayanır. Bunu demək istəyir. Başlanğıc, həyatın məbdə-i xilqət, yəni həyatın başlanğıcı anlamında. Zərdüştü düşün, fəlsəfəsi, fikri dəhası. Deyir ki, yəni Zərdüştlüyün banisi Zərdüştdə bu anlamda. Bunu misal çəkir ki, Zərdüşt fəlsəfəsi və dini düşüncələri ilə məşğul olanda bu deyir hep ateşə tapdırmaq idi zümre-i nası. Yəni deyir Zərdüşt insanları ateşə sitayiş etməyə çağırırdı. Zərdüşt peyğəmbər bilirsə ateşpərəstlik idi. Orada deyir ki, Zərdüştün deyir onun fəlsəfəsi, fikri dəhası ancaq deyir ateş üzərində qurulmuşdu da, ateşpərəstlik deyirik axı biz. O deyir insanları deyir ateşə tapdırmağa deyir çağırırdı, tapmağa çağırırdı. Yalnız bunu dərk etdi Əllamə-i məşhur, yalnız o böyük baş, şu böyük kəşflə məğrur. Deyir ki, Əllamə-i məşhur böyük alim əslində əllaməlik edən, bir növ aldadan da Əllamə-i məşhur. Bunu biz deyirik, sən öz əllaməliyinlə, cəmaat alimliyinlə. Böyük alim deyir, məşhur filolog yalnız deyir, bunu dərk etdi ki, yalnız o böyük baş, şu böyük kəşflə məğrur. Burada vurğuya diqqət edin, deyir, yalnız bunu dərk etdi o Əllamə-i məşhur. Yəni, bunu ancaq dərk eləyən o böyük alim, məşhur bilik sahibi oldu. Söhbət Zərdüştdən gedir. Ki, yəni deyir, o məşhur alim, o böyük alim yalnız bunu dərk etdi, ateşi. Yəni, deməli, Zərdüştü nəzərdə tutur ki, yalnız həqiqəti o dərk etdi. Ateşin kainatın əsasını təşkil etdiyini o dərk etdi.
Yalnız o böyük başlı böyük kəşflə məğrur. Yəni böyük baş bir növ ağıllı dahi bir şəxs olduğunu, böyük kəşfdə atəşin kainatın əsas gücü olması fikrini. Məğrur da qürurlu bilikli bilirsiniz anlamındadır. Kəşflə məğrur. E, yəni qüruru biliyi ilə fəxr eləyir də, məğrurluqdur bu mənada. Yəni iblis deyir ki, Zərdüşt bu kəşfi etdiyi üçün öz biliyi ilə deyir fəxr edirdi. Yalnız o böyük başlı böyük kəşflə məğrur. Yalnız o böyük alim deyir bunu dərk edə bildi və deyir yalnız o böyük şəxs bu kəşflə deyir qürur duyurdu. Aydındır nə demək istəyir? Bir növ burada Zərdüştü ucaldır ki, yalnız o bunu dərk edib atəşin dəyərini. Arif məhv olsa da həp bənliyim, uymam sana dəf ol. Durmam, gedərəm. Haydi çəkil işte açıq yol. Xavər gəlir ki, söylə Arif, aman nə oldu yenə? Yenə kimlər göründü gözlərinə? Heç sorma, Nazənin xavər. Bəni məhv etdi, istirab gedər. Xavəri qolları arasına alır. Sən, əvət, sən də olmasan heyhat, məni bir gün boğar şu qanlı həyat. Ah, o gözlər bilir misin nə diyor? Xavərin gözlərinə baxıb deyir. Nə diyor, söylə? Ruhu cəzb ediyor. Söyləyər əski xatiratı bana. Yəni Arif burada Xavərin gözlərinə baxanda keçmişi xatırlayır, xatırladığını dilə gətirir. Yəni keçmişini, hansı yəqin ki, Rənanı xatırlayırmı, ya nə isə. Bax budur. Hələ ki bu hissələrdə bizə aydın olan budur. Baxın söylüyor əski xatiratı bana. Sanki qarşımdadır gözəl, ətrafa baxır, bunu Xavərə söyləmir. Sanki qarşımdadır gözəl Rəna. Görür ki, Rənanı xatırlayır. Bana bak, sende bir gizli söz var. Onu hiç sorma sevgilim. Qəddar. Bu sırada ixtiyarla beraber İbn Yəmin, Rəna, Zənci Çavuş və bir əskər əlində ufaq bir çanta daxil olurlar. İbn Yəmin səmimi bir tevlə əlini ixtiyarın omuzuna qoyaraq, möhtərəm ixtiyar, nasıl keyfin? Heç qəmim yox, var olsun İbn Yəmin. Alnın tərini silər, pek sıcaq, həm də yol bugün pek uzaq. Çabuk ol, haydi, qoş da atlara bak. Əskər çantayı bir tərəfə buraxıb çıxar. Arif diqqət və heyrətlə ətrafa, ah o Rəna, Nazənin afət, Xavər, yenə bir şey mi oldu Arif? Arif, evet. Rənaya yaxlaşaraq, söylə, Rəna mı isminiz? Rəna, Arifin əlini sıxar, heyrət və sevinclə Arif. İbn Yəmin Arifi süzər və ətrafa, bizə əngəl olmasın şu hərif. Bunun çavuşuna deyirdi. Ətrafa baxıb deyir. Arif, bu gəliş əff edərsiniz. Nərdən? İbn Yəmin məğrur halda deyir ki, deyir, gəlişiniz hardandır sizin? İbn Yəmin də deyir ki, səhni hərdən, mücadilədən. Yəni bir növ müharibədən, bu mücadilənin içindən gəldiklərini deyir. Bilirsiniz, səhnə-i hərb döyüş meydanı, mücadilə də elə mübarizə, döyüş. Deyir ki, yəni döyüş meydanından, mübarizədən, döyüşdən gəlirəm. Arif acı təbəssümlə deyir. Bir fəzilətsə öldürüb ölmək, canavar bizdən əşrəf olsa gərək. Yəni, demək istəyir ki, bunu bir ironiya ilə deyir, acı təbəssüm ironiya ilə. Acı-acı sanki onların halına gülür ki, əgər öldürmək, ölmək bir fəzilətdirsə, yəni dəyər və ya qəhrəmanlıq sayılırsa, onda gərək canavarlar, yəni heyvanlar bizdən daha şərəfli olsunlar. Yəni onlar da yaşamaq üçün öldürürlər də. Yəni əgər bu bir qəhrəmanlıqdırsa, bir fəzilətdirsə, bir dəyərdirsə, gərək onlar bizdən daha əşrəf olsunlar. Yəni demək, daha şərəfli olsunlar, şərəfli, əşrəf. İbn Yəmin, işte bir söz ki büsbütün yanlış. Yaşamaq istiyor musun? Çarpış. Hərbə qoş. Həp vuruş. Həp əz. Ya əzil. Onsuz irmək murada pek müşkül. Əgər sən yaşamaq istəyirsənsə, vuruşmalısan. Çünki onsuz murada çatmaq mümkün deyil. İbn Yəmin deyir. Yəni mücadiləsiz güya murada çatmaq mümkün deyil. Ancaq ya əzməlisən, ya əzilməlisən, ya vurmalısan. Belə. Doğru, pek doğru bir düşüncə. Evet. İşte hər əskər, işte hər millət bu gün olmaqda həp bu fikrə şərik. Heç çəkilməz fəqət bu sərsəmlik. Bunu bir sərsəmlik adlandırır ki, hamı deyir bu gün buna əməl edir. İxtiyar onun qolundan tutaraq, Arif oğlum, burax münaqişəyi. Gəl işim var səninlə, sağ tərəfdən çıxarlar. İbn Yəmin ətrafa, ah nə iyi Rənaya, şu hərif filosofmu ya dəlimi? Sanki həp cəhildir bunun elmi. Yəni bir cahildir bu, filosofdur, dəlidir, nədir? Rəna deyir ki,
Bəslənir hər könüldə bir duyğu. Nə yaparsın? Onun da məsləki bu. İbn Yəmin. Bu da məslək midir? Nədir? Bilməm. İşte bir kəcnəzər, zəki sərsəm. Xavərin yüzündən naməmnun hallar. Bu remarkadır. İşte bir kəcnəzər, zəki sərsəm. Bu deməli İbn Yəminin Arif haqqında dediyi sözdür. Burada görürsüz ironiya var. Deyir, bu da məsləhətdir ki, güya işte bir kəcnəzər. Kəcnəzər nə deməkdir? Yəni başqalarından fərqli düşünən, dünyaya fərqli baxan biri anlamındadır da. Zəki sərsəm, yəni ağıllı dəli anlamında. Yəni həm ağıllı, həm axmaq hesab edir də, özünü ağıllı sayan axmaq anlamına gətirir. Məncə sərsəm deyil, o pək huşyar. Nə eləsin? Hərbə qarşı nifrəti var. Rəna deyir bunu ki, yəni o deyir dəli deyil də, e, neynəsin deyir. Dəli deyil, əksinə deyir, bəlkə də deyir, o pek huşyar, o deyir çox ağıllı çox ağıllıdır deyir. Sadəcə deyir hərbə qarşı nifrəti var. Onu nereden tanıyırsınız acaba? Pek yaxın qonşumuzdur. İbn Yəminin ətrafı işdə bəla. Rəna başlayır. Əsli İstanbul əhlidir. Lakin pek küçükkən zavallı dərbədərin evi yanmış da nəsli məhv olmuş, bir küçük qardaşı ilə qurtulmuş. Onu da ən sonunda biçarə qeyb edib böyle qalmış avara. Deməli, Arifin əsli İstanbul əhlidir ki, balaca vaxtı evləri yanıbdı, nəsli məhv olubdu. Tək qardaşı ilə özü, balaca qardaşı ilə özü qurtulubdu. Onu da deyir, bu biçarə, bu yazıq itiribdi və belə avara qalıbdı. İbn Yəmin saatına baxar Rənaya. Siz məhəbbət edin də biz çıxalım, əcəba bir nə var, nə yox bakalım. Çavuşla bərabər bir tərəfə çəkilir. Karel üzərində gözünə ilişən iki kitabı göstərir. Bu kitablar səninmidir əcəba? Xavər deyir. Evet, Arif keçən il aldı bana. Deməli, kitabları soruşur ki, bu kitab sənindir. O da deyir ki, xavər deyir ki, mənimdir. Arif keçən il alıb mənə. Kitabların alt tərəfdə bulunan rəsmli yüzünü birər-birər çevirib göstərir. Xoca Nəsrəddinin lətifələri. Bu da Min bir gecə hekayələri. Deməli, Arifin keçən il xavərə aldığı kitablar hansıdır? Xoca Nəsrəddinin lətifələri, Nəsrəddin Xoca, Molla Nəsrəddinin lətifələri, bir də Min bir gecə hekayələri. Açıb yarpaqlarını çevirərək, bana lütfən biraz sərin su, Rəna istəyir. Xavər deyir, peki. Dəsmalı alıb sol qapıdan, daha doğrusu dəsmalı dəstəyi alıb sol qapıdan çıxar və İbn Yəmin dışarıda pəncərə önündə çavuşa pek düşündün nə var çavuş? Bəyim hər şey. Bir bəla işte gördüyün Arif. Çünki Rənaya pek yaxın bu hərif. Deməli çavuş Arifi bəla sayır. Daha müthiş bəla deyəndə dəhşətli. Müthiş sözünü möhtəşəm anlamı yoxdur bizdə. Dəhşətli bəla bizim əskər. Qorxarım cümlə sirri faş eylər. Yəni bizim bütün sirrimizi deyər. Bizi görmüş də çünki Rənanın babasını qətl edən zaman xain. Deməli, deyir ki, mən qorxuram ki, ən böyük bəla deyir, daha dəhşətli bəla bu bizim əskərdir deyir. Çünki o, biz Rənanın babasını öldürəndə bizi görübdür bu xain. Rənanın babasını qətl edən zaman bu xain deyir, bizi görübdür. Bunu çavuş deyir İbn Yəminə. Və sağ tərəfdən Arif daxil olur, onları dinlər. Arif bura qədər olan hissənin heç birini eşitməyib. Buradan gəlir baxır, buradan gəlir, bundan sonraçıları eşidir. Bundan sonra nə deyilibsə onu eşidəcək. İbn Yəmin qafasını oynadaraq istehsalı təbəssümlə bir böyük ordu, bir yığın insan mənim uğrumda oldu həp qurban. Keyfə sərf elədim də milyonlar, yenə dövlətcə etibarım var. Mən kimim? Bir ərəb. Nə zənn etdin? Bir çocuqdan mı qorxar İbn Yəmin? İbn Yəmin özündən danışır ki, bir ordu, bir yığın insan mənim uğrumda qurban gedibdi. Mən keyfimə milyonlar sərf eləmişəm. Yenə də deyir, dövlətimcə etibarım var. Dövlətcə deyir, etibarım var. Mən deyir, bir ərəbəm. Mən deyir, bir çocuqdan qorxacağam. Və gedərlər. Arif Rənaya yaxlaşır və vurğunca bir tevirlə nə səadət, nə xoş təsadüf, inan, səni gördükcə bitdi ta bu təvan. Gecə rüyalarında özlərkən, bu gəliş böyle ansızın bilsəm, nə qədər zövq nəşə verdi bana, haqlıdır hər könül tapınsa sana, burada qalsan səninlə birləşsək, şübhə yox, sisli taleyim güləcək. Adam deməli, xavərlə gah danışır, gülür, nə bilim, xavərin nə olduğu, nəyi olduğu bilinmir. Burada deyir, burada özü ixtiyar şeyxin qübbəsində qalır, deyir, burada qalsan. Biri ilə gözün doymur, nə deyim, özü də həqiqət axtarışına çıxır. Belə həqiqət axtarışına çıxırlar deyə adama deyirlər.
Hə, burada da Arif deməli Rənanı görməsinə, ona vurğun bir tövrlə baxır. Onu görməsini səadət, xoş təsadüf kimi qarşılayır. Sanki burada bir sevinc hissi var. Deyir səni görəndə tab və təvan, təvan enerji, güc, həyat qüvvəsi anlamındadır. Tab da güc, səbir, dözüm anlamındadır. Yəni gördükdə deyir bütün gücüm və sanki enerjim bitdi. Gecə röyalarımda özlərkən, yəni səni xəyallar, gecə röyalar, yuxularında bir növ sevgili yuxularda axtarılır axı. Yəni deyir, səni deyir yuxularımda deyir, səndən ötürü yuxularımda darıxarkən böyle gəliş ansızın bilsən. Belə gəlişin deyir gözlənilməz oldu. Nə qədər zevq, nəşə verdi bana. Haqlıdır, hər könül tapınsa sana. Deyirsən, yəni sənin gəlişin deyir, nə qədər mənə deyir xoşbəxtlik bəxş elədi, sevinc və nəşə verdi, sevinc verdi. Haqlıdır deyir. E, Yəni sevgilinin ucaldılması anlamındadır ki, bax haqlıdır, hər könül tapınsa sana, e, deyir, yəni burada qalsan, səninlə birləşsək, şübhə yox, sisli taleyim güləcək. Kim ki deyir sənə vurulsa, yəni kim ki deyir könlünü sənə qapdırsa, onun deyir haqqı var. Yəni o qədər gözəldir, yəni onu o qədər sevir ki, o gözəlliyini o qədər vurğulayır ki, yəni deyir, hər könüldür, kim ki deyir sənə tapınsa, sənə vurulsa, deyir o haqlıdır. Sən deyir burada qalsan, səninlə birləşsək, bir növ onun qalmasını istəyir də. Şübhə yox, sisli taleyin güləcək. Sisli də yəni dumanlı. Taleyin indiyə qədər dumanlı, qaranlıq olduğunu vurğulayır ki, yəni deyir, sən burada qalsan, sənin varlığın həyatın bütün çətinliklərini həll edəcək. Bunu deyir. Rəna deyir ki, bir xəyal işte, kim bilir qismət. Bir sözüm var, qüsura baxma fəqət. Söylə Rəna, şu qanlı zabitlə nereye, hangi səmtə bir söylə. İbn Yəmini soruşur. Rəna deyir ki, şu yaxınlarda xəstələr varmış, çünki Rəna tibb bacısıdır. Sakın aldanma, pək böyük yanlış. İnanıb getmə, ah o pək xain. Burada qal, getmə, həm də sorma niçin. Rəna deyir ki, bəlkə hep söylədikləri gerçək, pək güc amma vəzifədən dönmək. Deyir, bəlkə də sənin dediklərin gerçəkdir, amma e, vəzifədən dönmək olmaz. Yəni bu tibb bacısıydı. İşıq azalır, ağ saqqallı, möhtəşəm simalı bir Miralay xəyalı görünür. Rəna şaşqın və həyəcanlı, Rənanın babasının xəyalı görünür. Ah babam, bir də anlı şanlı babam. İntiqam almadan inan yaşamam. Atasının xəyalı. Və atasının, babasının xəyalı mühüm bir ağır ahənglə intiqam, intiqam. Deməli, bu türkçədir də babasının. Atasının xəyalı ondan intiqam istəyir. Əllərini xəyala doğru açaraq, aman bu sual e, İblis intiqam, intiqam. Arif, aman bu nə hal Rəna? Babamın kim bulursa qatilini, ona mən səcdə eylərəm ələni. Bəni çöllərdə gəzdirən duyğu, intiqam eşqi. Həp bu, yalnız bu. Demək istəyir ki, atamın qatilin kim tapsa, mən deyir ona könül verəcəm də. Məni deyir bu dəqiqə çöldə gəzdirən duyğu, yəni bu çöldə gəzməmin səbəbi bu ancaq budur, intiqam duyğusu. Görünür sizcə bəllidir qatil. Hayır, əsla bilinmiyor o səfir. Diyor İbn Yemin, inan bana sen, bulurum nerede olsa katili ben. Deyir, mənə İbn Yemin deyir ki, Rəna deyir. Harda olsa da mən o katili tapacağım. Bence bir hilədir bu, dinləməyin. Buyurun, pək gözəl su, həm də sərin, xavər suyu gətirib. İbn Yemin gedəlim, Rəna, xeyli razıyım sizdən. Bu ixtiyar şeyx, xavər və Arifi nəzərdə tutur da gülbədəkilər. Çavur çantayı alır, İbn Yemin gəl nəsib olsa evdə elərkən qalırız burada bəlkə 3-5 gün. Əgər deyir İbn Yeminin nitqi. Bax, birdən düşər ki, İbn Yemin getmək istəmirdi. Yox. Əgər deyir nəsib olarsa evdə elərkən, yəni evə dönərkən. Əgər nəsib olsa evə dönərkən burada 3-5 gün qala bilərik. Yəni geri dönəndə burada 3-5 gün qala bilərik. Ah o günlər bizim üçün ən xoş gün. Hər üçü çıxar, ixtiyarla xavər də onları izlər. Yəni deyir, bizim üçün xoş olar da. Gəlişin pək gözəl, fəqət gedişin umulur şey deyildi. Rənaya baxaraq, Rəna Allah üçün yetişir fəzlə zəhmət etməyiniz. Xavər, nə olur, mümkün olsa getməyiniz. Arif, getmə, pək doğru, getməsən Rəna. Məhsum və sarsılmış bir halda iskəmləyə oturur. Xavər geri dönür. Söylə Arif, nə var, nə oldu sana? Arif,
Ah o Rəna, o nazlı heykəli Nur. Sanki Nur heykəli. Sanki qarşımda çırpınıb duruyor. Ona ben yardım etməsəm gerçək, beni vicdan əzabı məhv edəcək. İki söz sormaq istərim sana ben. Əcaba heç sevər misin onu sən? Başa düşdü artıq Xavər. Severim başqa bir məhəbbətlə, əski, pek əski hissi hörmətlə. Yox, inanmam, xeyr. Bu pek yanlış. O nə halət? Nədir o səs, o baxış? Sanki bir inqilab içində sənin. Çırpınıb durmaq üzrə həb bədənin. Yəni başqa cür baxırsan da sən Rənaya. Sən də Arif qədər düşünsəydin ki, nələr yapmaq istər İbn Yəmin. Büsbütün sarsılardı vicdanın, heyrətindən həmən donardı qanın. Yəni demək istəyir ki, mən İbn Yəminin ona eləyəcəyinə görə belə pis oluram. Vasiflə arkadakı küçük zabit silahsız olaraq yaralı bir rus zabiti gətirərlər. Vasif kiçik zabitə daha dur, tabı qalmamış artıq. İxtiyar onların qarşısına keçib yardım edir. Yaralanmış mı? Ah zavallı, yazıq. Gətirin bir qədər rahatlansın. Arif ya əsir olmalı, ya da qaçqın. Vasif xəstə bir rus əsiri, həm yaralı. Deməli Vasif deyir, bu yaralını əsir olaraq götürüblər. Əsirdir deyə və götürüblər. Amma kömək eləyirlər. İxtiyar, gəl qızım, tez sarıb da bağlayalım. İxtiyarla Xavər yaralının alnını və qolunu sarıb içəri odaya götürürlər. Arif kiçik zabitə, ah nə münis, nə mərhəmətlisiniz. Nərdə rast gəldiniz şu zabitə siz? Deməli Rus əskərini, Rus zabitini götürüblər yaralı halda. Gətiriblər, kömək eləyirlər axı. Arif də deyir ki, nə mərhəmətlisiz, siz onu harda rast gəlmisiniz? Pek yaxınlarda, yol kənarında, baxdığı əhvalı xeyli pəjmürdə, yəni pis vəziyyətdədir. Kiçik zabit, bax, bu ifadəni diqqət eləyin, düşə bilər kimin nitqidir. Bir əsir işdə düşman olsa belə yenə lazım müavinət edilə. Bir əsir işdə düşman olsa belə yenə lazım müavinət edilə. Yəni kömək eləmək lazımdır da. Sizə bir açar söz deyim. Müavinət sözü köhnəlmiş sözdür, bilirsiniz, kömək anlamındadır da, arxaizmdir. Kömək ifadəsini kiçik zabit deyir. Kiçik. Kiçik zabit müavinət eylər, yəni kömək eləmək. Kömək kiçik zabit. Hep şu xislətdə olsa cinsi bəşər, heç görülməzdi bunca vəhşətlər. Yəni bütün bəşəriyyət sizin xislətdə olsaydı, bunca vəhşətlər, yəni vəhşiliklər olmazdı. Kiçik zabit, Vasif düşünür, hep düşünürsün, bu nə halət? Məcnun olacaqsın bu təbiyyətlə nihayət. Deməli, Vasifi məcnun adlandıran kimdir? Kiçik zabit. Kiçik zabit Vasifi məcnun adlandırır. Vasif məcnun. Bulmazmı əgər İbn Yəmin xaini? Bulmazsam əgər İbn Yəmin xaini əlbət qalır üstümdə şu çılğınca təbiət. Rəna, hələ Rəna, onu iğva nə deməkdir? Bir alçağa layiqmi o gül gönçəyi bakir? İğva başdan çıxarmaqdır. Yəni deyir, yolundan azdırmaqda Rənanı deyir başdan çıx. Deməli, Vasiflə kiçik zabit İbn Yəmini tanıyırlar və onun axtarmaq üçün gəliblər. Rənanı da Vasif elə oradan görüb aşiq oldu ki, deyir, Rəna ona layiq deyildi. Onu başdan yəni çıxarmaq, qısası deyil, İbn Yəminə layiq biri deyil Rəna. Türk ordusu ətrafa bu gün həmlə edərkən, İrana və Qafqaza imdada gedərkən, Rus ordusu durmaz çəkilirkən önümüzdən, Vasif nə rəvadır ki, bu parlaq günümüzdə feyz almayaraq biz olarım qəflətə mail, satamaz milləti şəxsiyyətə aqil. Deməli, Türk ordusunun qüdrətindən danışan kimdir? Kiçik zabitdir. Deyir ki, Türk ordusu bugün ətrafa həmlə edir. İrana və Qafqaza köməyə gedir. Ruslar bizim qabağımızda dura bilməz, çəkilir. Nə rəvadır bu parlaq günümüzdə? Biz deyir, feyz almaq, feyz sözü, bilirsiniz, feyz olmaq, feyziyab etmək, feyzlənmək, nemət, bərəkət, rifah, bolluq, bir növ rahatlanmaq anlamında da biz deyir, niyə qəflətə mail olaq ki, bizim deyir, satamaz milləti şəxsiyyətə aqil. Aqil adam bir milləti şəxsiyyətə satmaz. Deməli, Türk ordusunun qüdrətindən danışan Türk zabitidir. Vasif, əfsus ki, heçdir sonu Türk ordusu varsın, İstərsə bütün Hindi də, Əfqanı da sarsın. Yəni bunun sonu yoxdur da. Türk ordusu istəyir Hindistanı da, Əfqanistanı da bütün deyir alsın. İstərsə bütün qarşı çıxan maneyi yıksın. Turanı basıb bağrına Altayları çıxsın. Mümkün deyil, əsla olamaz naili amal. Etdikcə xəyanət əli bu milləti pamal. Yəni xəyanət əli olduqca mümkün deyil ki,
Deməli, bunun sonu yoxdur da, bunun sonu heçdir. Xəyanət olancı. Bunlar da xəyanətkarın arxasıca gəliblər də, İbn Yəminin arxasıca gəliblər. Kiçik zabit, lakin saparaq başqası eylərsə xəyanət, seyr eyləyərək həp baqa dursunmu şu millət, həp baqa dursunmu deyir, başqası xəyanət eləyəndə bu millət də ancaq baxsın məyər? Vasif deyir ki, Türk ordusu daim basaraq ölkələri almış, ən sonunda siyasətə basılmış da bunalmış. İdraki sönük başçıların qəfləti ancaq etmiş edəcək milləti həp əldə oyuncaq. Deməli, e, Türk ordusu deyir ölkələr alıb. Amma deyir siyasətdə basılıb bunalıb da. İdraki sönük başçıların qəfləti ancaq etmiş edəcək milləti həp əldə oyuncaq. Başçılar deyir milləti əldə oyuncaq edir. Turana qılıncdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət, mədəniyyət. Yəni kiçik zabit döyüşü üstün tutur. Yəni Türk ordusunun qüdrəti, Vasif isə ən qüdrətli şeyin mədəniyyət olduğunu vurğulayır ki, Turana qılıncdan daha kəskin ulu qüvvət mədəniyyətdir. Yah buradan kimdir biraz öncə keçənlər? Arif deyir, bir atlı ərəb zabiti bir qızla bərabər. Gördünmü, gecikdikdə qaçırdıq avı əldən. Yəni İbn Yəmin olduğunu bilirlər. İnsan nə qədər qaçsa da qurtulmaz əcəldən. Vasif gəl durma, henüz əldə biraz fürsətimiz var. Kiçik zabit yarım qəhqəhə ilə artıq sən əmin ol, o bu gün avcundadır onlar. Sən əmin ol, bu gün avcundadır onlar. Hər ikisi yüngül təmənnalarla qübbədən çıxar və sürətli addımlarla İbn Yəminin hərəkət etdiyi tərəfə doğru yürürlər. Arif durduğu yerdə baka qalır, şaşqınlıqla qarşı böyük bir hüzn və kədər ruhunu sarmağa başlar. Bu sırada səhnənin işığı azalır. İblis istehza ilə şiddət qəhqəhələrlə qarşısına çıxar. Defol, yenə gəldim iblis, əzizim, çocuq olma. Arif, bana bax, əczi bırak, hissə qapılma, çarpışmaq üçün lazım ikən mərdə cəsarət, bilməm niçin olmuş sana qalib əsəbiyyət. Ben hepsini duymaqdayım, inkar nə lazım? Rəna, o sənin şimdi bütün ruhuna hakim. Hakim, o sənin hissinə, idrakinə. Əfsus, ayrılsan iznindən olar əğyar ilə mənus. Deməli deyir ki, sən çarpışmalısan da Rənaya sahib olmaq istəyirsənsə. Qandırmaq üçün Arifi həp nafilə israr, hər halda xainsin, inanmam sənə zinhar. Yəni deyirsən, mənə aldadırsın, sən xainsən, mən sənə inanmaram. Lakin şu inadınla pərişan olacaqsın, bir gün gələcəkdir ki, peşman olacaqsın. Əfsus, nədamət sənə verməz səmər əsla. Nədamət peşmanlıqdır, yəni deyir, peşman olanda xeyir görməyəsən də, peşman olasan bir gün. Al bunları bas bağrına, bir tapanca ilə bir kilsə altın. Bas bağrına Arif, iyi saxla, yəni yaxşı saxla. Bunlar edəcək etsə nihayət səni məsud. Al işte bu ateş, bu da sevgili məbud. Tapancayı bir kərə havaya boşaltaraq, al işte bu ateşlə gəlir qəlbinə qüvvət, yalnız bu verir qarşı duran xəsminə dəhşət. Yəni, xəsm düşməndir. Ancaq deyir, sənin deyir, düşməninə bu deyir, cəza verər də. Bax, səslənir işte Sədai Pəri Cibril, bunsuz olamaz kimsə inan məqsədə nail. Baxın, Sədai Pəri Cibril, Sədai səs, nida, çağırış anlamındadır. Pəri bildiyimiz mifik varlıq, mələyə bənzər varlıq, Cibril də Cəbrail. Demək istəyir ki, bax deyir, Cəbrail peyğəmbər, Cəbrail mələk, deyir, bir səslənir ki, bunsuz kimsə məqsədə nail olmaz. Atəş və deməli, silah və altın qızıl olmadan, yəni altın olmadan, silah olmadan. İblisin vermiş olduğu tapancayı və altınları yerə atar, son dərəcə qızğın və usanmış bir halda dəfol, yetişir, eyləmə əsla bəni təltif, möhtac deyil altına ya qurşuna Arif. Təkrar edərim, zəfi bıraq, aldanıyorsun, həp aldanıyorsun, bana bax, aldanıyorsun. Demək istəyir ki, bu inadı burax, sən deyir, bu gedişlə aldanırsınız. Zəiflik anlamındadır. Heyhat o mələk qəhr edilirkən, layiqmi durub seyr edeyim bən? Yox, getməliyim, həm də bu saat məndən ona hörmət və məhəbbət. Söhbət Rənanı düşünərək deyir. Get, lakin o hörmət və məhəbbət bir gün doğurur qanlı ədavət. Get, bəllidir insandakı xislət, sizlərdəki ülfət, sonu vəhşət. Sizlərdəki şəfqət, sonu nifrət. Sizlərdəki rəhmət, sonu lənət. Deməli, iblis
Arifi yola salır, deyir get. Amma bu hörmət və məhəbbət bir gün qanlı ədavət doğuracaq. İnsandakı bu xislət bəllidir, deyir. Sonu deyir vəhşət olacaq. Yəni vəhşiliklə bitəcək. Bu şəfqət deyir, sonu nifrətlə deyir bitəcək. Sizlərdəki rəhmət deyir, sonu lənətə çevriləcək. Bundan birinci pərdəmiz sona çatır.